Rəhimov Elçin Akifoğlu 7 sentyabr 1980-ci ildə Bakı şəhərində anadan olub. 1986-cı ildən 1997-ci ilə kimi Bakı şəhəri Səbai rayonu Osman Mirzəyev adına 190 saylı orta məktəbdə təhsil alıb. 2010-cu ildə Bakı Qida Sənayesi Kollecinə qəbul olub. 2013-cü ildə həmin kolleci gömrük işi ixtisası üzrə subbakalavr dərəcəsi ilə bitirib. 2003-cü ildən 2006-cı ilə kimi Azərbaycan Dövlət Teleqraf Agentliyində çalışıb. 2015-ci ildə Kanal 13 internet televiziyasında jurnalist kimi fəaliyyətə başlayıb. Bumerang və müzakirə saatı verişlərinin müəllifi və aparıcısıdır. Publisistik yazıları və şeirləri dövrü mətbuatda və sosial şəbəkələrdə dərc edilib. Şeirlərinə musiqilər bəstələnib. 2020-ci il fevralın 9-una təyin olunmuş növbədən kənar parlament seçkilərində deputatlığa namizədliyi 29 saylı Səbai seçki dairəsindən qeydə alınıb. Salam dəyərli xalqım, hörmətli seçicilərim. Mən Rəhimov Elçin Akif oğlu sizin parlamentdə təmsilçiniz olmaq üçün bu seçkiyə qatılmışam. İllərdir sizlərə yalan danışmış, yalançı vədlərlə sizi arxayın etmiş, bir dəfə də olsa qapınıza gəlib dərdinizlə maraqlanmamış və nəhayətdə özünü buraxmış millət vəkillərinin sizdə yaratdığı inamsızlığı aradan qaldırmaq üçün bu seçkiyə qatılmışam. Məni tanıyanlar bilir ki, illərdir Azərbaycanın ilk internet televiziyası olan Kanal 13-ün efirində sizin problemlərinizi işıqlandırıb və çox zaman da onların həllinə nail olmuşam. Sizin haqqınızı yeyən, milli sərvətləri talayan, az qala dünyanın yarısını alan məmurları ifşa etmişəm. Bir çox talançının vəzifədən çıxarılmasında təkanverici qüvvə olmuşam. Belə desək, daim sizin xidmətinizdə durmuşam, sizin haqq səsiniz olmuşam. Hakimiyyətin siyasətini əksər məsələlər üzrə qəbul etmirəm. Qarabağın işğalda qalmasını, korrupsiyanı, rüşvətxorluğu, regionçuluğu, kəskin təbəqələşməni, monopoliyanı, yüksək faizli bank kreditlərini, işsizliyi, məcburi miqrasiyanı, fərsiz idarəçiliyi, seçkilərin total saxtalaşdırılmasını, dövlət hakimiyyətinin bir əldə cəmlənməsini, hüquq və azadlıqların boğulmasını, məmur kapitalizmini, pullu ali təhsili, tibbi sığortanın tətbiq edilməməsini, müxtəlif qruplar arasında kəskin maaş fərqini, iqtisadiyyatın neftdən asılılığını, əhalinin süni şəkildə paytaxta yığılmasını, gənclərə qarşı diqqətsizliyi və onlara dəstək verilməməsini, ipotekanın əl çatmazlığını, insanların əmlaklarının cüzi pul müqabilində zorla əllərindən alınmasını, təqaüdçilərə biabırçı məbləğdə pensiya verilməsini, əhalinin mütləq hissəsinin kasıblıq girdabında boğulmasını və yüzlərlə başqa yanlış idarəçilik səhvlərini qəbul edə bilmirəm və etməyəcəm də. Mən sizinlə eyni ərazidə yaşayıram. Biz hamımız hər gün eyni bərbad yollardan keçirik, eyni şəraitdə yaşayırıq və hər gün eyni mənzərə ilə qarşılaşırıq. Oliqarx məmurlar dünyada mülklər alır, bahalı həyat yaşayır, biz isə adi haqqımızı belə ala bilmirik. Əgər bugün məmurun oğlu qolunda 2 milyonluq saat gəzdirib, sonra onu oğurlatdırırsa, əgər bir məmur bugün uşaq pulundan, pensiyaçının təqaüdündən, tələbənin haqqından kəsib bahalı avtomobillər, Avropada mülklər, təyyarələr alırsa, əgər bugün öz mülkündən səni çölə atıb, əvəzində qəpik quruş verilirsə, əgər məhkəmələr sənin haqqını heçə sayıb tapdayırsa, əgər millətin ziyalıları, düşünən beyinləri, gəncliyi işsizlikdən xarici üst tutursa, əgər bir anaya, dünyaya bir Azərbaycan vətəndaşı gətirdiyinə görə uşaq pulu verilmirsə, bunun günahı bizdədir. Çünki biz səsimizə, haqqımıza, bu minvalla gələcəyimizə sahib çıxmırıq. Kiminsə bizim bu problemlərimizi həll edəcəyini gözləyirik. Məhz indiki məmurların fərsiz siyasətinin məhsuludur ki, Qarabağ problemi 30 ildir həll olunmur. Torpaqlarımız işğalda, namımız isə tapdaq altındadır. Əmin olun ki, Qarabağı geri qaytarmaq dünya güclərinin yox, məhz xalq olaraq bizlərin əlindədir. Necə olur ki, 1990-cı il yanvarın 20-sində əliyalın rus tanklarının qarşısını kəsərək imperiyanın dağılmasına təkan verən bir xalq bir erməni terrorçusundan torpağını geri ala bilmir. Bu hamısı illərdir bizi xalq olaraq küçümsəmə siyasətinin bəhrəsidir. İllərdir bizə rus bizdən güclüdür, Amerika bizdən güclüdür deyə-deyə Qarabağdan əlimizi üzməyi, öz gücsüzlüyümüzü təlqin etdilər. Buna son qoymağın vaxtıdır. Gənclərin maddi durumunun aşağı olması, işsizliyin yüksək səviyyədə olması ucubatından ailə quranların sayı günü-gündən azalır, əvəzində boşanmaların sayı artır. Yeni ailə quran gənclərimiz evlə təmin olunmur, ipotekalar inanılmaz şərtlərlə verilir ki, bu da demək olar ki, əhalinin xüsusilə gənclərin böyük hissəsinin imkanı hüdudlarından kənardır. Təhsil haqları ləğv edilməlidir. İllərdir Azərbaycanın təhsilinə, elminə olan təcavüz dərhal dayandırılmalıdır. Ali təhsil müəssisələrini bitirən
gələn bütün məzunlar anında işlə təmin olunmalıdır. Uşaq pulları dərhal bərpa olunmalıdır. Əhali pulsuz, eyni zamanda keyfiyyətli tibbi xidmətlə və tibbi sığorta ilə təmin edilməlidir. Evindən köçürülən sakinlərin kompensasiyaları bazar qiymətinə uyğun olaraq ədalətli şəkildə ödənilməlidir. Hər bir kəsin sərbəst toplaşma, sərbəst ifadə və söz azadlığı təmin edilməlidir. Siyasi məhbuslar azad olunmalı, siyasi fikirlərinə, fəaliyyətinə görə heç kim təqib olunmamalı, jurnalistlərin peşə fəaliyyətinin yerinə yetirməsinə mane olunmamalıdır. Pensiyalar maksimum həddə artırılmalı və pensiya yaşına yenidən baxılmalıdır. Qaz, işıq və suya olan limit dərhal aradan qaldırılmalıdır və tariflərə yenidən baxılmalıdır. Xalqın haqqını yeyən, ölkənin sərvətlərini talayan, vergidən yayınan və vətəndaşlara qarşı haqsızlıq edən bütün məmurlar ağır şəkildə cəzalandırılmalıdır. Sizin dəstəyinizlə millət vəkili olsam, bütün bu problemlərin aradan qaldırılması uğrunda mübarizə aparacağımı bəyan edirəm. Susmayın, evdə oturmayın, 9 fevralda seçki məntəqələrinə gedib səs verin. Səs verin ki, haqqınız tapdanmasın. Səs verin ki, gələcəyiniz uğurlu olsun. Keçmişinizə baxın, qaranlıq keçmişinizə baxıb, işıqlı gələcəyinizə səs verin.